Laçın efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın mitinglə bağlı müraciətinə cavab verib və mitingin oktyabrın 19-unda saat 15:00-dan 17:00-dək Lökbatan qəsəbəsi 28 May küçəsi Neftçi İdman Klubunun Qaradağ Təlim İdman Bazasında keçirilməsinə razılıq verib. Lakin Əli Kərimli buna etiraz edib deyib ki, Milli Şura miting keçirmək üçün Lökbatana getməyəcək. Beləliklə, Milli Şura 19 oktyabrda 28 May metrosunun qarşısında icazəsiz miting keçirmək qərarına gəlib. Bakı Meriyası Demokratik Qüvvələrin Milli Şurasının oktyabrın 19-unda miting keçirməsinə icazə verdi. Lakin miting Milli Şuranın istədiyi kimi şəhərin mərkəzində deyil, Lökbatan qəsəbəsi 28 May küçəsi Neftçi İdman Klubunun Qaradağ Təlim İdman Bazasında keçirilməsinə razılıq verilib. Buna etiraz olaraq AXÇP sədri Əli Kərimli deyib ki, Lökbatan miting yeri ola bilməz. Bakı Şəhər İcra Hakimiyyəti mitingin yerini və vaxtını dəyişə bilməz. Əli Kərimlinin sözlərinə görə Milli Şuranın mitingi 19 oktyabr saat 15:00-da 28 May metrosunun qarşısındakı meydanda keçiriləcək. İcazəsiz miting keçirmək qərarından sonra təşkilatçılar sabah saat 11-ə Bakı Şəhər Baş Polis İdarəsinə dəvət olunublar. Bu barədə Tofiq Yaqublu məlumat verib. Milli Şuranın oktyabrın 19-una təyin etdiyi mitinglə bağlı təşkilatçılar Bakı Şəhər Baş Polis İdarəsinə çağırılıblar. Bu barədə mitingin təşkilatçılarından olan Tofiq Yaqublu məlumat verib. O bildirib ki, Bakı Şəhər Baş Polis İdarəsindən onlara zəng edilərək sabah saat 11-də idarədə olmaları tapşırılıb. Qeyd edək ki, Milli Şura oktyabrın 19-una metronun 28 May stansiyasının qarşısına miting keçirmək istəyi ilə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edib. Bakı Şəhər İcra Hakimiyyəti mitingin oktyabrın 19-unda saat 15:00-dan 17:00-dək Lökbatanda keçirilməsinə razılıq verilib. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü AXÇP sədri Əli Kərimli isə Bakı Şəhər İcra Hakimiyyətinin qərarı ilə razılaşmadıqlarını və mitingin həmin tarixdə 28 May metrosu qarşısına keçirəcəklərini bildirib. Mitinglə bağlı təşkilatçıları dəvət eləmişlər axşam saat 5-ə, amma sonra təxirə salındı, sabah saat 10-da olacaq. Miting təşkilatçılarını saat 10-da Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edirlər. Baş prokurorluq Fuad Qəhrəmanlıya qarşı cinayət işi açıb. Buna səbəb bu ilin sentyabr ayında qızı Selcan Yağmurun Facebook hesabında yazdığı fikirlər olub. O, atası Fuad Qəhrəmanlını onları döyməkdə və təzyiqlərə məruz qalmaqda itham edirdi. Daha sonra bir sıra ailə qadın və uşaq problemləri üzrə qeyri-hökumət təşkilatlarının sədrləri birgə bəyanat yayaraq Fuad Qəhrəmanlı barədə ciddi tədbir görülməsi üçün prokurorluğa müraciət etmişlər. Baş prokurorluq tərəfindən Cinayət Məcəlləsinin 133.2.1 və 133.2.4-cü maddələri ilə cinayət işi başlayıb. Kanalımıza açıqlama verən Fuad Qəhrəmanlı isə bütün bunları özünün siyasi fəaliyyəti ilə əlaqələndirdi və tək məqsədin onun siyasi sferadan uzaqlaşdırmaq olduğunu dedi. Prokurorluq sizə qarşı cinayət işi qaldırılıbdır. Buna bağlı fikirlərinizi bölüşsəydiniz bizim üçün maraqlı olardı. Tamamilə əsassız uydurma ittihamlar əsasında qaldırılıb bu cinayət işi və açıq şəkildə onu göstərir ki, bu günə qədər mənə qarşı aparılan kampaniyanın arxasında əslində hakimiyyət dururmuş və məqsəd siyasi baxımdan məni sıradan çıxarmaq idi. Və çox təəssüf edirəm ki, bir çoxlarda işin mahiyyətini bilmədən bu planın həyata keçirilməsində bir vasitə roluna oynadılar. Ancaq zaman keçdikdə hər şey aydın oldu, üzə çıxdı və heç bir əsas olmadan uydurma ittihamlar əsasında bu cinayət işinin qaldırılması onu göstərir ki, məqsəd əvvəlcədən elə məni sıradan çıxarmaq olub. Sadəcə olaraq bunun mən bu belə deyək də mərhəm xüsusiyyətini nəzərə alaraq bu məsələlərlə bağlı mən mətbuatda geniş açıqlama vermədim, detallara varmadım və bunu doğru hesab eləmədim. Yəni, öz qüruruma sığışdırmadım bu məsələlərin səfəratına varam. Ancaq sadəcə olaraq onu bəyan edirəm ki, bəyan etdim ki və hər zamanda ki, bunlar tamamilə əsassız ittihamlardır və məqsəd mənim siyasi baxımdan sıradan çıxarmaq olubdur. Yəni, bu mənim siyasi mövqeyimə görə olan təzyiq olub və bu işdə bilərəkdən və bilməyərəkdən rol alanlara görə də təəssüf edirəm.
Fod bəy, son sualım sizə tamamilə bilirəm ki, sizin ailə məsələsi açıqlamaya da bilərsiniz, amma bu məsələrdən sonra Selcan sizinlə əlaqə saxladı mı? Yox, heç bir əlaqəmiz olmayıb. Siz necə görürsünüz, bu prokurorluğun sizə qarşı qaldırdığı cinayət işində sizin öz övladınızın günahı varmı? Ya bu barədə mən açıqlama vermək istəyirəm. ATƏT-in Minsk qrupunun həmsədrləri Dağlıq Qarabağa səfər ediblər. Diplomatlar Xankəndində Dağlıq Qarabağdakı erməni separatçı rejiminin rəhbəri Baku Sakayanla görüşüblər. ATƏT-in Minsk qrupunun həmsədrləri Andriy Shafer, Igor Popov, Stefan Viskonti, ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kaspişik və onları müşahidə edən vəzifəli şəxslər oktyabrın 16-sında Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ bölgəsinə gəliblər. Diplomatlar Xankəndində Dağlıq Qarabağdakı erməni separatçı rejimin rəhbəri Baku Sakayanla görüşüblər. Görüşdə münaqişənin tənzimlənməsi ilə bağlı danışıqların hazırki vəziyyəti, qoşunların təmas xəttindəki durumu müzakirə olunub. Xatırladaq ki, həmsədrlər ötən gün Ermənistanda olublar, daha sonra onlar Bakıya yola düşəcəklər. Dünən Prezident İlham Əliyevin yanında İqtisadi Şura keçirilib. Müşavirədə 2019-cu ilin 9 ayının sosial-iqtisadi yekunları və 2020-ci ilin dövlət və icmal büdcəsi layihələri müzakirə edilib. Oktyabrın 15-də Prezident İlham Əliyevin yanında iqtisadi müşavirə keçirilib. Müşavirədə 2019-cu ilin 9 ayının sosial-iqtisadi yekunları və 2020-ci ilin dövlət və icmal büdcəsi layihələri müzakirə edilib. Prezident İlham Əliyev müşavirədə çıxış edib. Müzakirələrdə 1-ci vitse-prezident Mehriban Əliyeva, baş nazir Əli Əsədov, Azərbaycan prezidentinin iqtisadi siyasət və sənaye məsələləri üzrə köməkçisi Natiq Əmirov, maliyyə naziri Samir Şərifov, iqtisadiyyat naziri Şahin Mustafayev və digərləri çıxış ediblər. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İnkişaf və Ədalət Partiyasının parlamentdəki fraksiyasının genişlənmiş toplantısında çıxış edib. O, Türkiyənin qətliamda itham edənlərə cavab verib və deyib ki, qətliam görmək istəyirsinizsə, Qarabağa baxın. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İnkişaf və Ədalət Partiyasının parlamentdəki fraksiyasının genişlənmiş toplantısında çıxış edib. O, Türkiyəni qətliamda itham edənləri qınayıb. Türkiyə tarixinin heç bir mərhələsində dinç sakinlərin qətliamını həyata keçirməyib və keçirməz. Mülklərin qətliamını görmək istəyirsinizsə, Əfqanistana, Arakana, Dağlıq Qarabağa, Bosniyaya baxan Türkiyəni qətliamda itham edənlərin gözü kör, qulağı kar, ürəyi daş, vicdanı qaralıb deməkdir, deyə Ərdoğan çıxışında deyib. O əlavə edərək deyib ki, bugün dünyada Türkiyə qədər geniş miqyaslı terrorla mübarizə əməliyyatı aparıb, Türkiyə qədər təmiz iş görən ölkə yoxdur. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər, görüşmək ümidi ilə hələlik.